İstanbul Baş Prokurorluğu İsrailin baş naziri Benyamin Netanyahu'nun həbsinə order verib. Həmçinin 37 İsrail rəsmisinin də həbsinə order verilib. Onlar arasında Müdafiə naziri İsrail Katz, Milli Təhlükəsizlik naziri Itamar Ben-Gvir, Baş qərargah rəisi Herzi Halevi və yüksək rütbəli komandirlər də var. İstintaq sənədində qeyd olunur ki, İsrail 7 oktyabr 2023-cü ildən bəri mülki şəxslərə, xəstəxanalara və infrastruktura sistematik hücumlar həyata keçirib və nəticədə qadın və uşaqlar da daxil olmaqla minlərlə mülki şəxs həlak olub. Qoşunların bir hissəsinin Rumıniyadan çıxarılmasına baxmayaraq, ABŞ qoşunlarının Avropadakı ümumi sayı dəyişməz olaraq qalır. Bunu ABŞ prezidenti Donald Trump deyib. Biz dəyişikliklər edirik, qoşunları köçürürük. Lakin bu eyni ümumi saydır. Biz insanları köçürürük, deyə Amerika lideri qeyd edib. Əgər mütləq atəşkəsə və müharibənin bitməsinə səbəb olacaq görüş olsa, Ukrayna bunu dəstəkləyəcək. Bunu Ukrayna prezidenti Vladimir Zelenski Rusiyalı həmkarı Vladimir Putinlə görüş üçün şərtini açıqlayarkən deyib. Azərbaycan prezidenti İlham Əliyevin Ermənistanın baş naziri Nikol Paşinyanla ilk təması onun hakimiyyətə gəlməsindən sonra 2018-ci ilin sentyabrında Düşənbədə olub və o zaman prezident məsələni həll etməli olduqlarını qeyd edib. Bunu Azərbaycan Xarici İşlər naziri Ceyhun Bayramov İctimai televiziyaya müsahibəsində deyib. Bayramov qeyd edib ki, Nikol Paşinyanın mövqeyi isə kifayət qədər konstruktiv olub və mən hakimiyyətə yeni gəlmişəm. Münaqişənin həlli üçün lazımi addımları atacağam cavabını verib. Cənab Prezident elə Düşənbədə olarkən Müdafiə Nazirliyinə bütün istiqamətlər üzrə tam sakitlik və sabitliyin təmin olunması barədə tapşırıq verir. Nikol Paşinyanla ölkələr arasında bir qaynar xəttin təşkilinə razılıq əldə olunur və bu xətt formalaşdırılır ki, hər hansısa gərginlik olduqda dərhal tərəflər sabitliyi təmin etmək üçün addım atırlar. Ceyhun Bayramov əlavə edib ki, həmin görüşdən bir müddət sonra Paşinyan mövqeyini dəyişir. Hətta münaqişənin həlli yönündə addım atacağı təqdirdə onu öldürəcəklərini bildirir. Siz istəyirsiniz ki, məni öldürsünlər, deyir. Cənab Prezident isə bildirir ki, biz heç kimin ölməsini istəmirik. Nazir xatırladıb ki, sonradan 2019-cu ildə Paşinyan Qarabağ Ermənistandır və nöqtə ifadəsini işlədir. ABŞ prezidenti Donald Trump Avropa ölkələrini dəniz limanlarına çıxışları olmasına baxmayaraq, Rusiyanın enerji resurslarını satın almalarına görə tənqid edib. Avropada baş verənlərə baxanda görürük ki, bu ölkələrin çoxunda bu problemlər yoxdur və onlar Rusiyadan çoxlu neft və qaz alır. Onlar bilirlər ki, mən bundan çox narahatam. Çünki biz onlara kömək edirik və onlar gedib Rusiyadan neft və qaz alır. Venezuela prezidenti Nicolas Maduro və ABŞ-dan təhlükəsizlik zəmanəti alacağı müqabilində istefa verməyə hazırdır. Bu barədə The Atlantic mənbələrə istinadən məlumat yayıb. Nəşr qeyd edir ki, əgər ABŞ ona və onun ən yaxın silahdaşlarına əfv versə, tutulması üçün mükafatlarını ləğv etsə və rahat həyat üçün şərait yaradarsa, Maduro istefanı nəzərdən keçirməyə hazırdır. Qeyd edək ki, daha öncə ABŞ administrasiyasının prezident Nicolas Maduro'nu devirmək məqsədi daşıyan Venezuelaya qarşı hərbi əməliyyatı üçün 3 mümkün ssenarini nəzərdən keçirdiyi qeyd olunub. The New York Times qəzetinin məlumatına görə birinci variant Maduro'nun silahlı qüvvələr daxilində mövqeyini zəiflətmək üçün ölkədəki hərbi obyektlərə hava hücumlarını əhatə edir. İkinci variant Venezuela liderini ələ keçirmək və ya aradan qaldırmaq üçün ABŞ hərbi dəniz qüvvələrinin xüsusi təyinatlı qüvvələrindən istifadə etməyi nəzərdə tutur. Üçüncü ssenariyə əsasən ABŞ qüvvələri hava limanları, neft yataqları və digər infrastruktur üzərində nəzarəti ələ keçirmək üçün Venezuelaya yerləşirə bilər. Ermənistanın eks-prezidenti Serj Sarkisyanın ölkədən çıxışına qadağa qoyulması ilə bağlı detallar açıqlanıb. Sarkisyanın noyabrın 8-də şəxsi səbəblərdən xaricə getməyi və 8-9 günə geri qayıtmağı planlaşdırdığı, lakin bu planın baş tutmadığı deyilir. Erməni mediasının yazdığına görə, ölkənin 3-cü prezidenti artıq bilet aldığını açıqlasa da, noyabrın 5-də prokurorluq tələsik ölkədən çıxışa qadağa qoyulması üçün məhkəmə önündə vəsatət qaldırıb.
Məhkəmə vəsadətləri 2 dəfə rədd edib. Bundan sonra Sarkisyan yeni cinayətlərdə ittiham olunub və ona Ermənistanı tərk etmək qadağan idi.